Davam edirik dostlar, biz jurnalistlerin silahı qələmimizdir. Ama hal-hazırda elimde gördüğünüz bu Azerbaycan istehsalı olan Zəfər tapançası ise hərbçilerimizin silahıdır. Bu dəqiqelerde biz qonağımızla birlikte Azerbaycan istehsalı olan silahlardan danışacağız. Sen elə təqdim elədin, tuşlama bizə. Bizə tuşlama, sizsən də olmaz. Biz sizin dostlarınızı. İndisə biz hörmətli mayorla danışacağıq bu haqda. Azərbaycan istehsalı olan bu silahlar bilirsiniz. Bizim fəxrimizdir əslində, bizim qürur mənbəyimizdir ki, biz özümüz istehsal edirik bax bunları. Bəli, bəli. Biz sizdən elə xahiş edəcək bir-bir onların müəyyən xarakteristikası barəsində məlumat verəsiniz. Əvvəlcə, xoş gəlmişsiniz, təbrik edirik sizin bayramınızı. Çox sağ olun, bayramınız mübarək. Təşəkkürlər. Bura gətirdiyimiz silahların əksəriyyəti Azərbaycan istehsalı olan silahlardır. Bu 60 mm-lik minatandır. Minatanlardır, bunu bildim. Bu 60 mm-lik. 60 mm. Çapı, bəli, 60 mm. Bunun sürəti və hədəf nöqtəsi nə qədər, neçə metri və yaxud nə qədər ərazinə? 2550 metri maksimal sürüş məsafəsidir. 2550? Bəli, bəli. Bu artıq təxminən 2 kilometr yarımdır. Bəli. 20-25, 82 mm minatan, Azərbaycan istehsalı minatandır. Biz bununla tabur minatandır. Taburu döyüşə girişdə, tabura ateş dəstəyi verir. Bu təxminən nə qədər müqayisədə neçə metrə? O 2550 metr 60 mm. 4500-də 2 dəfə. Bəli. 2 dəfə çox. Demək olar 1 dəfə çox. Mən təsəvvür edirəm ki, demək hərbi düşmənin hərbi hissəsi səngərin o tayındadır. Bəli, bəli. Təxminən bilirsiniz ki, 4 metr 4 kilometr var sahədir və bundan partlatmaq olar ona. Xüsusən də tikillər üçün hədəf alınmış. Tikillər üçün, bəli. Bir də düşmənin digər texnikalarına canlı qüvvəsini məhv etmək üçün qalanır. Buradan baxaraq həmin obyekti görmək mümkündür, həmin? Minatanı effektli ateş açmaq üçün minatana qombin nişancağı birləşdirir. Bu qabaqlaşdırmaq üçün necə istifadə edirsən? Bu sağa sola bir qədər irəli görməyə. Bu minatan bateriyada hesablayıcı zabit olur. Oradan o məsafəni təyin edir. Düzəlişlər vermək üçün buradan düzəlişlər edirsən. Sağa sola məsafəni. Mən artıq görürəm. Burada demək ortada hədəf nöqtəni müəyyən etmək mümkündür. Həmin o tuşlanan, kətişən yerdə hədəfi müəyyəni atırsın. Bəli, ateş atır. Burada isə bizim... Bu 14-15 mm-lik, iri çaplı, yarım avtomatik istiqlal snaper tüfəngidir. Azərbaycan istehsalı olan. Ama ben bunu aça bilmədim, dedim bəlkə nəsi təhlükə edir bu şey. Yox, sən niyə açmaq üçün? Nəyələ fərqlənir məsələn, bax bu... Bu 2000 metr, nişanca məsafəsi 2000 metrdir. Bunun çəkisi nə qədərdir? 31-15 kiloqram. Hiss etdim artıq. Sadəcə arxa hissəsini qaldırmaq mümkündür. Buradan demək baxmaq mümkündür də, buradan da hədəf almaq. Bəli, bəli. Onun üçün uzanmaq lazımdır. Mexaniki nişancağına ateş açmaq olur və optik nişancağı ilə. Post 8 vurulsun 42 nişancağı ilə. Bu zaman əsgər mütləq uzanmaq olur. Bəli, bu istifadə üçün bunun heyəti... Mütəxəssislər hazırlanır. Heyəti 3 nəfərdir. Minatan 14-15 mm iri çaplı snapper tüfəngi. Bunlar daha kiçik ölçülürlər, deyil mi? Bu OSV 96-dır. Ona baxanda kiçik ölçülür. Eşad Bey, bir şey maraqlıdır ki, bunlar ağırdır, yəni biz 31 kilodan çox. Onu biz ayrı-ayrı götürüb həmin məkanda quraşdırırıq, istifadə edirik. Ona görə bunun şəxsiyyəti, bu kollektiv atıcı silah gedir. Onun üçün də şəxsiyyəti 3 nəfərdir. Bu xüsusi planı var. Şəxsiyyət onu geyir üzərində daşıyır. Mən bunu görürəm, bu silah Türkiyədən istifadə edən əsəhədi. O da Türkiyə istehsalı olan Bora Smafet. Bunları ələ alıb atmaq mümkündür, yoxsa sırf mütləq hədəfə alan uzanmalıdır? Ateş bunda 2 ayaq üzərində aparır. Mütləqəndirilməli bu avtomatik yox, tək-tək ateşlə yerini getirilir ateş. Bu əlimdəki Eşad müəllim, bu binokul, kompas binokul. Mən baxdım, linzaları çox keyfətlidir. O q TPV 7 vurulsun 42 kompaslı binokuldur. Bəs gecə görmə cihazı? Gecə görmə cihazı haqqında danışacaq. Bununla günün işıqlı vaxtında görmək olur. Ərazimi kəşf aparmaq. Bəs məsafə nə qədərdir onda? Məsafə 7 dəfə böyüdür. İstənilən bir hədəfi, obyekti siz baxdığınızda 7 dəfə böyüdür. Mən hətta operatorların kameralarının, monitorlarının işini də belə görürəm, bax hal-hazırda. Bunun vasitəsilə şaqülü və üfüqü bıçaqları müəyyən etmək olur. Tor vasitəsilə hədəfə olan məsafəni müəyyən etmək imkan verir. Bəs nəyə görə kompaslıdır bu binokul? Kompaslı binokul... Haradadır kompaslı? Kompas bunun içərisindədir. Bu aşağı səhsində, olduğunuz məkandan yerimizdə hansı bucaq, hansı bucaq, hansı dərəcə. Amma bu mənim diqqətimi çəlb elədir. Bax, bu avtomatda, bu nəyə görə böyükdür, bu nəyə? O plamiyotdur, 762 mm PKM-in plamiyotudur.
Bu Azərbaycan istehsalı. Bu da Azərbaycan istehsalı. Amma onun üstündəki cihaz bu. Termal optik nişancaq Lil M orta məsafəli termal optik nişancaqdır. O nə üçündür? Onun sadəcə nişan almağına asanlaşdırır. İstənilən hava şəraitində, istənilən ərazi tipində onun vasitəsilə biz düşməni müşahidə edə bilərik. Düşməni məhv eləmək qabiliyyətin 99% artırır o. Demək, bu müşahidə etmək üçün də ən əsası və sən bilirsən harada yerləşir düşmən. Bəli, bir də onunla siz istədiyiniz düşmənə, digər texnika, atış axtıda, siz onun, hətta onun şəklini də çəkmək olur onun. Hətta bunu çəkmək. Bəli. Bəs bunlar, bax bu qurğular, hansılarının üzərində quraşdırılmaq üçündür? Bu qurğu... Burada varmı o silahlar yoxsa? Xeyr. Bu DS6-dır, OSF-96, bu silah. Bunun iki nişancağı var, DS3, DS6. Biri gecə nişancağıdır, biri gündüz nişancağıdır. Mən belə başa düşdüm ki, düşməni nişan alanda, məhv eləyəndə, həmin anında sən şəklini çəkirsən və artıq bu fakt qeydə alınır ki, sən onu məsələn. Siz istədiyiniz, onun xüsusi bir qurğu var, istənilən bir arxa qərargaha məlumatı ötürə bilirsiniz. Hətta budur. Adı nədir? Lili M. Lili M. Mən istəyir edəcəm, bax, normal işlərimizdən biri, bax, bu dostumuzu bir dəvət edək, zəhmət olmasa. Gəlsin hansısa bir silahı canlı olaraq söküb bizə nimaş etdirə bilək. Gəlin, burada çox mu silahlar var? Bu, Azərbaycan istesal olan AK-74M. Gəlin, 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 gəlin. Əsad, mən bu arada xayiş edəcəm sizdən məlumat verərsiniz. Bax, silahlar içərisində ən maraq diqqətini çəkən bu oldu. Bu nə? Bu PV8 gecə görmə termal cihazdır. Onun vasitəsilə az əvvəl dediyim bax silah deyil. Onun vasitəsilə bəli cihazdır, silah deyil. Onun vasitəsilə biz düşmənin çəşkək verti qrupların gecə vaxtı. Bu açılmalı o zaman. Onu açmaq gündüz vaxtı düzgün deyil nəyə görə? Onu yandıra bilərik. Bəli. Bütün gecə görmə cihazların gündüz açmaq olmaz. Yəni onun elektron optik çeviricisi yana bilər. Gecə üçün nəzərdə. Bu sırf gecə üçün nəzərdə. Gecə açılır. İndi hal-hazırda aça bilmərik. Gəlin biz hərbiçimizi göstərək bu silahı necə sökür. O əlində olan silah idi. Bu da Azərbaycan istehsalıdır yoxsa? Bəli, bəli. Bu Azərbaycan istehsalı olan AK-74M avtomat. Bax, bu şəkildə artıq hazırdır. Söküldü, mən belə başa düşdüm. Bu tam olaraq... Siz bunu yığacaqsınız? Lazım olsa yox. Gəlin o zaman. Müxtərif, bax, hərbiçinin üzərindəki silah hansı silahdır? Bu, Azərbaycan istehsalı olan M16, 5.45 mm, Azərbaycan istehsalı deyir. Onun yüksək keyfiyyəti digər xarici ordu ölkələrində istehsalı olan silahlardan da daha üstündür. Daha üstündür. Üstünlük keyfiyyətlərini? Üstünlük keyfiyyətlə üzərinə MEPROMOR kalimator nişancağı birləşdirir. O, lazer hədəf göstərici və kalimator nişancağından turş qaydası bunun hansı formadadır bu cür? Bəs bu, bunların sökünə yığılması məsələsi? Belə turş. Hədəf alanda da belə. Tapancasıdır. Elşad müəllim, biz təbii ki, məlumatsız olmağımız normaldır. Mən bir sual vermək istəyirəm. Məsəl üçün, nəyisə toxunmaq istəyəndə, istərsiniz qorxu yaranır ki, partlaya bilər. Əlbəttə, siz bunu mütəxəssizdir. Ümumiyyətlə, bu silahlarda, digər silahlar nəzərdə tutmuram, partlama ehtimalı, yəni sadəcə o güllə açmaq üçün yox. Məsəl üçün, hər hansı bir hissəsinə toxunsan, onun partlama ehtimalı, ya da güllə açılma ehtimalı var, yoxsa? Xeyr, silahdır bu. Toxunsaz və yaxud da bilməyəcəkdə mütəxəssis olmadığı üçün onun istifadə qaydasını bilməsiniz. Onun üçün onların patlama ehtimalı var. Axı, bu silahdır, dəmirdir, detaldır. Yəni, qorxulu deyil. Ola bilər ki, hansısa cihazı siz əlinizdən salarsınız, zədə ala bilər. Amma belə patlama ehtimalı... Sadəcə zədə baxımdan qorxulunda, yəni. Onun döyüş sursatları patlama ehtimalı var. Məsələn, o 40 mm RPG Azərbaycan istehsalı qumbaratlandı, avtomat. Revolver tipdir. O partlaya bilər. Bəli, bunun qumbaraları, siz ona düzgün yanaşmasaz, patlama ehtimalı ola bilər. Amma hər birinin içərisində yəqin ki, daraqlar boşdur. Bəli, bəli. Güllələr yoxdur. Qızlar, sizi görürəm tüfənglər, tapançalar, qumbaralar da çox maraqlandır, amma bu tapançalar, bu əsr filmlərdə, döyüş filmlərində gördüyüm. O, Azərbaycan istəsi olan Zəfər. Zəfər, Azərbaycan mənim. O, Klotovun Zəfər tapança. Zəfər. Səndədir. Zəfər bu. Mən az əvvəl tapança Azərbaycan istehsalıdır. Bu, əsasən, təşkilatı ştat mənsubiyyətən görə, əsasən, bizdə zabit gizirlərin silahlanması üçün nəzərdə tutulmuşdur. Tək ki, boş olduğu üçün mağazın üzərinə... Boşdur, ona görə. Anladım. Qarağa çıxatma olar. Baxım.
gətir. Boş atış etmək olar. Bəli, yerə tutun. Dostlar, qorxmursunuz? Yerə, yerə. Əlbəttə, mən yerə eləyəcəm, qorxmayam. Özümə sanki film qəhrəmanı kimi hiss edə bilim. Da-da-da-dam. Və bununla da iş etməkdir. Tabii ki, mən də öyrəndim çəkməyi. Belə yoxdur. Amma ümumiyyətlə, bu tapançaların fərqi nədədir, Eşan əmim? Çünki 3 növ tapança var idi burada. Bax, elə o balacanı da Rəşad göstərək. Bunlar nə ilə fərqlənir bu tapançalar? Nə ilə fərqlənir? Gözəl sualdır. Azərbaycan istehsal olan zəfər tipli tapanca bu 9 mm PM tapançasına üstünlükləri daha çoxdur. Gülləni mağazın ən böyük fərqi onunla ibarətdir, mağazın tutumu. Bunda 8 ədəd tutur, amma onda 15. Belə çıxır ki, bunu sırf bizim hərbçilər yığışıb, fikirləşiblər ki, nə ilə fərqləndirək, yəni digər tapançalar nə ilə fərqləndirək? Ümumiyyətlə, silahlar istehsal olunanda onu sınaq müddət verir. O da hərbçilərə verilir, müəyyən qurumlara, küsus təyinatlı, digər motosiklet birliklərə verilir. O silahın müsbət və mənfi xarakterlərin bölmələrdən, ayrı-ayrı bölmələrdən. Analiz edirsiniz? Bəli. Bəs bu silah barədə bir məlumat verərdik? GP-25 Sovet istehsal olan qumbara atan var. Eyni qumbaranı atır. Bəli. O bir ədəd tutur, amma bu 6 ədəd avtomatik. Bəli, Azərbaycan 3 burada. Arda-arda atma imkanı var burada. Bəli, bəli. Fırlanma nəticəsində. Bəli, revolver tipli silahlar ümumiyyətlə fırlanır. O da fırlanma vasitə 6 ədəd biz qumbaranı ata bilərik. Fasiləsiz atış mümkündür. Bu da düşmənin canlı qüvvəsini, güncül zürətini təxminən məhv etməyə qadir. Yəni, tikillərdə olan, güncül tikillərdə olan şəxsiyyətini bizi məhv edə bilərik. Bax, bunların hansı müasir silah öz sinifində, belə deyək, hansı rəqabət qabiliyyətliyində seçilir? Bu, digər ölkələrdə olan qumbaratanlar bunun qədər ataş, bu maksimal 405 metr atır. Amma digər ölkələrdə var 250-300 maksimum. Amma biz bundan 405 maksimal ataş ata bilərik. 75 metrdən 300 metrə qədər effektli ataş ata. Bax, bundan nişan atma olunur. Hansı hallarda hərbiçilər? Ya da üstünə nişan alınır. Yoxsa qoymaq olar bura, sözü verə bir nişancaq. Mümkündür mü? Bəli. Onun üzərinə kalimator nişancağı birləşdirir. Azərbaycan. Demək, var onun nişancağı yeri. Nişancaq birləşdirir. Ən azından sən bilməlisən ki, hara onu atacaqsan, nişana alacaqsan, onun üçün bu vacibdir. Əslində, bax, hər tarafımız üçün kifayət qədər müzakirə olunan silahlardan biri də istiqlal silahı idi ki, hansı ki, bunun üzərində daha çox dayanmaq istərdik ki, istehsalı ilə əslində öz sinifi ilə müqayisəni də aparmanızı xərc edəcəm sizdə. İstiqlal, bir çaplı yarım avtomatik snapper tüfəngi, özün doğruluq, bütün olan birliklərdə istifadə olunmaqdadır. İstiqlalın 14-15 mm, bundan əlavə 1500 metr məsafədə dayanacaqlarda olan pilotlu, pilotsuz uçuş aparatlarla mübarizə aparmağa qadir. Siz bizim silahı verdiniz ki, xanımlar indi görün, ehtiyatlı olun, boyunca deyil. Mən buradan izləyə bilərəm mi? Əlbəttə. İzləyə bilərəm. Problem yox. Dostlar, bu riski siz eləmədiniz, amma mən etməyə çalışacağım. Özümü fəda edib istiqalı baxmaq istəyir. Amma ehtiyatlı ol. Mikrofonlar və bu qurğudan, cihazımızdan ehtiyatlı olar. Çox ürənli və dəqiq göstərir. Bəli. Biz bununla uzaq məsafədə dəqiq ateşin aparılması üçün istifadə olunur. Nə qədər metr? 2000 metr məsafədə siz, bəli. 2000 metr. Bu 2 kilometrli ərazini nişan almağa imkan verir. İmkan verir. Xüsusilə də bax, hərbiçilərin bu silahlara tutaq ki, istifadə etməsi üçün xüsus təlimlərdən keçirilməsi məsələsi var. Əlbəttə. Bunların öz istehsalımız olması və bunlara tutaq ki, öyrəşdirilməsi məsələsi var. Təlimlər kimi tərəfindən keçirilir? Ümumiyyətlə, o silahlı qüvvələrimizin zabitləri, gizliləri tərəfindən keçirilir. Bu, ümumiyyətlə, silahlı... Yəni, burada xarici mütəxəssislər cəlb olmuş? Xeyr, onun etkisi yoxdur. Çünki özümüz istəsələr, özümüz bilirik. Yəni, bizim orduda sırf Azərbaycan istehsalı olan silahlardan istifadə edilmir. Digər ölkələrin istehsalı olan müxtəlif silahlar var, cihazlar var. Bəli, müxtəlif silahlar, cihazlar. Bizdə elə cihazlar var, bəzi inkişaf eləmiş ki, ölkələrdə o cihazlar var. Bəli, siz qeyd etdiniz ki... Bəzilər bizdə o silah olduğuna görə biraz məhdidir, onun üçün tam belə... Bildirim məlumat verə bilirsiniz. Və qeyd etdiniz ki, bir silah istehsal olduqdan sonra onda hər hansı bir ehtiyaclar yanarsa, özünüz müraciət edirsiniz, onları alab etmək. Onu təşminləşdirməsi üçün orduya gedir, bölmələrə, birliklərdə onu sınav atışları keçirir. Bir şey ki, istehsal əlinizdədir. Bəli, əlbəttə. O, zavad nümayəndələri gəlir, onu bildirilir, mənfi cəhətlərində onu təşminləşdirirlər. Çatışmayan cəhətlərində, əlbəttə. Ondan sonra bu silahlar silahlamaya verilir. Bu daha çox maraqlı şeydir. Parçalanır o.
Topal salamız yoxdur. Bizim öz istehsalımız olan M16 avtomat. M16. 5.45 milyon. Adam bütün bu istehsalları görəndə istəyir hərbi şey olsun. Doğrudan da bir, heç olmasa sınaqdan keçirsin bunu. 5.45 tezi dəqiqədə 600 ədəd patron atır. 600 ədəd. Bəs istiqlal nə qədər atır? İstiqlal 4.45 tezi 10-11. O tək tək atmaq üçün. Amma bunun avtomatik dəqiqədə 600 ədəd çox atır. Kiçik silahlar var, hansı ki biz bayaqdan marağımızı cəlb edən bu kiçik silahlar. Onların yüngüllüyü nəsə ifadə edirmi, ağırlığı, ümumiyyətlə bu məsələn daha yüngüldür. Amma digər silah var. Onlar ümumiyyətlə daraqdan, ümumiyyətlə daraqsız. Bəli, bu pen 810 qramdır. Zəfər 860 qramdır. Bu ağırlıq nəyi ifadə edir? Ağırlıq detalın, silah metalın keyfiyyəti. Bu bir qədər mənə sovet tapançalarını xatırladır. Bəli, sovet istesolunun 9 mm pen. Çünki bəzi filmlərdə də görmüşüm bu tipi tapançaları. Hətta oyuncaqları da var. Bu artıq oyuncaq deyil, bu silahdır. Mən xatırlıyorum ki, məktəblərində bizdə hərbi dərsi var idi və bizə də gətirir. Hətta avtomatlar, avtomatlar, bronzletlər hətta giyinirdi. Nə dərəcədə ağır idi onların daşınması. Bunu gör, bizim əsgərlərimiz, hərbçilərimiz necə daşınırlar. Bu da oradan da sevindiricidir ki, bizim hərbi silahlı qüvvələrimizdə ən müasir tapançalar, avtomatlar istehsalınır. Həm yerli istehsal, həm gəlmə. Tək atıcı silahlar yox, ümumiyyətlə artilleri silahları, havdışalar. Yəni, bu rəhbərin marağındadır ki, daha təşkilləşdirilmiş, daha müasir silahların alınması, onların araşdırılması hansı daha keyfiyyətlidir. Bu rəhbərin marağındadır. Daima təşkilləşdirilməlidir. Mən hətta əminəm ki, yəqin ki, elə silahlarınız var ki, indi onu bugün nümayiş etdirmirsiniz. Bəli, əlbəttə, çünki dedim, bəziləri məhvidir. Çox ictimailəşdirmək də olmaz. Biz sizlərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bayramınızı təbrik edirik. Bayramınızı təbrik edirik. Bayramınız mübarək. Sağolaşmaq vaxtıdır. Doğrudur. Mən təklif edirəm, Rəşad, həm bu zabitlərimizə və bizi izləyən bütün hərbçilərimizi hər birimiz ürəkdən alqışlayaq. Çünki onlar bu şərəfə layiqdirlər və onları ürəkdən təbrik edək. Sadəcə, fəxrimizsiniz. Var olun, var olun və biz sizə həmişə güvənirik, dostlar. Bəli, regionun deyərdiyi ən güclü ordusu olan Azərbaycan ordusunu Silahlı Qüvvələr Günü münasibəti ilə ürəkdən təbrik edirik və hər bir hərbiçimizə bu şərəfli ləyaqətli yolda uğurlar arz edirik. Bayramınız mübarək. Bəli, əziz tamaşaçılar, biz də bugün bayram gününün özəlliyini yaşadıq və həqiqətən bu his, bu həyəcan, bu formanı daşımaq ümumiyyətlə çox fəxirlidir və hər bir əsgərlərimizə bu yolda uğurlar arz edirik. Vətən sevgisini biz onlardan görürük, öyrənirik və biz də öz gələcəyimizdə, gələcək uşaqlarımıza bunu ötürməyi hər birinizə məsləhət bilirik və bu yolda hər birinizə uğurlar arz edirik. Bayramınız mübarək olsun. Bugün dünyanın dörd bir yanında yaşayan azərbaycanlılar qürurla və fəxrlə deyirlər ki, mən azərbaycanlıyam. Yaşa, var ol Azərbaycan. Çünki sən etibarlı əllərdəsən. Sağ olun, gələn görüşərə qədər. Hələlik.